Salam, əziz və hörmətli tələbələrim, hörmətli Adaq TV izləyiciləri. Hər birinizi bu xoş yaz günündən salamlayıram. Hər birinizi müqəddəs Ramazan ayı münasibətilə təbrik edirəm. İnşallah tutduğunuz oruçların, etdiyiniz duaların qəbul olmasını arzulayıram. Təəssüf ki, bugünləri sizdən bu şəkildə görüşürük burada. Çünki onu qeyd edeyim ki, sizsiz universitetin və auditoriyaların heç bir ləzzəti yoxdur. Ki bugün dünyada baş veren epidemiya ilə əlaqədar olaraq bugün bu şəkildə görüşmək məcburiyyətindəyik və bu nəinki Azərbaycanda, dünyada olan bir məsələdir. Ki bugün Azərbaycan dövləti, Azərbaycan Respublikası öz olsun ki yoluxmalarının sayı ilə, itkilərinin sayı ilə, nəinki İlklərdə, mən deyirəm, hətta birinci yerdə duran respublikalardan biridir ki, biz buna görə Azərbaycan Dövlət Aqrar Universitetinin müəllim və alim kollektivi olaraq, Gəncə adından, Adao tələbələri adından, Cənab Ali Başkomandanımıza öz minnətdarımızı bildiririk. Bugünkü bu şəraiti bizə və siz tələbələrə yaratdığına görə cənab rektorumuz professor İbrahim Cəfərova minnətdarlığımızı bildiririk və ən önəmli Adao TV kollektivinə dərin təşəkkürümüzü bildiririk. Mən şəxsən öz adımdan, çünki hər kəsin evdə oturub öz həyatını gözlədiyi vaxt siz Azərbaycanın gəncləri və gələcəyi üçün heç düşünmədən gecə-gündüz çalışmışsınız. Bunun üçün sizə təşəkkürlər, sağ olun. Və bugün ki mühazirəni sizə mən Həsənova Könül Zaur qızı deyəcəm. Mövzumuz damlalarla suvarma üsulu, liman suvarması, tulantı, çirkəb suları ilə suvarmadır. Mövzumuzu bu plan ardıcılığı üzərində yığmışıq. Planımız damlalarla suvarma üsulu haqqında ümumi məlumat, damlalarla suvarma sistemi, Azərbaycanda damlalarla suvarmanın tətbiqi, liman suvarması, liman suvarmasının hesablanması, tulantı suları ilə suvarmadır. Ədəbiyyatımız gördüyünüz kimi yetərincə var uşaqlar. Ədəbiyyatı çox sadalamaqla vaxtı itirmək istəmirəm, lakin son nəşriyyat ədəbiyyatlardan bir neçəsini sizə oxuyacağım. Aslanov torpaqların meliorasiyası, Qəhrəmanlı mühəndis meliorasiyası, Bağırovun suvarma meliorasiyası və s. kimi ədəbiyyatlardan istifadə edə bilərsiniz. Lakin onu da qeyd edeyim ki, ümumilikdə internet portallarında da damlalarla suvarmanın gedişatı, son yeniliklərinlə bağlı məlumatlar da yetərincə var. Damlalarla suvarma üsulu haqqında ümumi məlumat. Mən əvvəlcə mövzuya girməmişdən bunu nəzərinizə çatdırmaq istəyirəm ki, biz bunu sizlə ötən dərslərimizdə də müzakirə etmişdik. Bir təsərrüfatçının, agronomun məqsədi nədən ibarətdir? Məqsəd az xərclə yüksək kəmiyyət və keyfiyyətli məhsul əldə etməkdən ibarətdir. Bunun üçün nə etməliyik? Bunun üçün çəkilən xərcləri, verilən əməklərin minimuma salınması və istədiyimiz məhsulu əldə etməkdən ibarətdir. Bu nə üçün lazımdır, nə üçün bu tələbatımızdır? Ona görə ki, nə qədər çəkilən xərclər minimuma düşərsə, məhsulun bazar iqtisadiyyatında qiyməti o qədər münasibləşər, bu da birbaşa əhalinin rifah halının yaxşılaşması deməkdir. Ona görə də suvarma bitkinin böyümə və inkişafı üçün çox vacib faktorlardan biridir. Ki biz bunu sizlə danışmışdıq dəfələrlə, necə ki torpaq, bitki, insan orqanizmi ki canlı orqanizmdir. Eləcə də, məsələ mənim, suya olan orqanizmamın tələbatı tamamilə fərqlidir. Sizin orqanizmanızın suya olan tələbatı tamamilə fərqlidir. Eləcə də bitkilərin orqanizminin suya olan tələbatı tamamilə fərqlidir. Biz bitkilərin hər birinə eyni xarakterdə düşünüb, eyni cür yanaşa bilmərik. Bu, ən böyük səhvlərimizdən biri olar. Çünki bitkilər növünə, cinsinə, sortuna, fəsiləsinə görə müxtəlifdirlər və biz onların tələbatına görə suvarma sistemini nizamlayıb və tənzimləməliyik ki, istədiyimiz məhsuldarlığı əldə etmək üçün. Damlalarla suvarmanı ilk dəfə olaraq 1918-ci ildə ABŞ-ın Colorado ştatında aparılmışdır və bu çox yüksək nəticə əldə edildikdən sonra arealı genişləndirilmişdir.
Sonra isə 1948-ci ildə İngiltərədə yeraltı damlalarla 800-ə yaxın hektar suvarılmışdır. 1974-cü ildə səviyyəsinə görə ABŞ-da 30.000, Avstraliyada 6.000, Meksikada 6.000, Yeni Zelandiyada 800 hektara yaxın sahə damcılarla suvarılmışdır və yüksək effekt əldə edilmişdir. Yoldaşlar, şəkildə gördüyünüz suvarma damlalarla suvarmasını daha yaxşı izah edən bir şəkildir deyə düşünürəm. Çünki damcılarla suvarmanın məqsədi, ilkin başlıca məqsədi nədən ibarətdir? Su damcısının birbaşa bitkinin kök sisteminə müdaxilə olunmasından. Və burada da gördüyümüz kimi yer kökü bitkisində su damlaları ümumi sistemdə bitkinin kök sisteminə tək-tək müdaxilə edərək suvarılır. Damlalarla suvarmanın digər suvarma üsullarına nisbətən çox üstün cəhətləri var ki, bunu bir-bir izah edib sayacağıq. Amma ilkin olaraq onu demək istəyirəm ki, digər suvarma üsullarında bitkiyə lazım olacaq qədər kök sisteminin nəmlənməsi, suvarılmasını tam təmin etmək qeyri-mümkündür. Çünki biz sizlə hidromodul qrafikləri quranda da bunun üstündə dəfələrlə danışmışdıq ki, suvarmanın nizamlanması, suvarmanın tənzimlənməsi, bitkinin böyümə və inkişafı yüksək məhsuldarlığı üçün çox önəmlidir. Yəni, bu baxımdan suvarma sistemi tənzimlənməsi bitkinin nəinki böyümə inkişafının, hətta qidalanmasının, torpağın strukturunun, eroziya uğramasının, üstünün humus qatının qorunub saxlamasının və s. kimi məsələləri özündə qoruyub saxlayır. Damlalarla suvarma sistemi 20-30-a qədər hektarda sahələrin suvarılması üçün layihə hazırlanır hal-hazırda. Xüsusi də bağ və üzüm tinkləri üçün bunlar daha dəqiq nəzərdə tutulur. Mən istəyirəm damlalarla suvarma sistemini sizə bu şəkil üzərində daha net göstərim və izah edim. Əvvəlcə onu demək istəyirəm ki, ümumi halda böyük layihələrdə, böyük istixana, qapalı quruntlarda bu layihələr salınmamışdan, fikirləşilməmişdən əvvəl, çünki məhsuldarlıq birbaşa deyirik suvarmadan gəlirsə də, bunun üçün ehtiyat su bazaları düşünüb yaradılmalıdır. Və ona görə də, məsələn, birinci sistemdə olan su kənindən başlayırıq. Su kəni suvarma sisteminin deyək ki, ana xəttini təşkil edir. Bütün sular, yəni hektarına görə sahəni necə tənzimləyə bilirik? Bitkilərin sayının olmasına görə su kəninin litrajla ölçüsünü ona görə uyğun tənzimləmək lazımdır. Gördüyünüz kimi su kəni tam yerdən yox, yerdən nisbətən yüksək hündürlükdə quraşdırılmışdır və kəndən sonra ikinci dayanan sistemdə filtr, yəni süzgənc durur. Süzgənc nə üçün lazımdır, yoldaşlar? Süzgənc, biz bilirik ki, istifadə etdiyimiz su mənbələri o qədər də təmiz və şəffaf sular deyil. Suyun tərkibində olan müəyyən atıqlar, daş qumgirlərin qırıqları, kağız, parça qırıqları və s.lər ola bilər ki, əgər biz bunu bu şəkildə suvarsaq, bu birbaşa sistemi zədələyə bilər. Damladıcıların gözünü tuta bilər, boruları zədələyə bilər və təsərrüfatçı, sahibkar sistemi ikinci səfər yeniləmək məcburiyyətində qalar. Ona görə filtr burada çox mühüm rol oynayır, yəni süzgənc. Həmin süzgənclər açılıb, bağlanıb, təmizlənilib, bərpa olunmaq deməli strukturunda qurulmuşdur. Sonra gələn ana sahədir ki, bu ümumilikdə bütün sistemi əhatə edir və gördüyünüz bu borular açılıb bağlanan sistem üzərində təchiz olunubdur. Bu nə üçün lazımdır? Diqqət eləsəz görərsiniz ki, ümumi sahədə, məsələn, bir çox qapalı quruntlar var ki, orada bir yox, bir neçə tərəvəz bitkiləri əkilir. Və ona görə də hər bitkinin suya olan tələbatı müxtəlif olduğuna görə hər bitkini biz eyni saatda, eyni vaxtda, eyni litraj suyla suvara bilmərik. Ona görə də bitkinin suya olan tələbatını zaman aşısından da tənzimləmək üçün bu kimi sistemə ehtiyacımız var. Sonra ana sistem görünür.
ana kanal, merkezi kanal ki bütün su sistemi burada aydın görünmüştür. Ve bitkilerin özünün cərgə arası, bitki arası su varılmasını ve damcılarını tənzimləmək üçün çekilen sistem. Mən istəyirəm bu sistemi sizə çəkib daha aydın ve net izah edeyim. Bu burada siz o kadar da nöqtələri görə bilməzsiniz. Bax, burada sizə müəyyən dərəcədə çəkməyə çalışacağım. Təsəvvür eləyək ki, bu hər hansı bir qapalı qurumdur və ləklərdir. Gəlin baxaq yoldaşlar. Bu nöqtələdiyim mərkəzlər hər hansı bir tərəvəz bitkisinin ştir kollarıdır. Və damlalarla suvarmanın mahiyyəti bitkilərin hər ştilin koluna, kökünə üzr istəyirəm, düşəcək qədər onu qidalandıracaq qədər sistem. Bəzən bu sistem elə qurulur ki, kin ən böyük yanlışlardan, səhvlərdən biri də odur. Sistem birbaşa kök sisteminin yaxınlığında bitişik şəkildə borular çəkilir. Bu ən böyük yanlışlardan biridir. Nə üçün yanlışdır? Burada hansı faktorlara diqqət eləməliyik? Loru dildə desək, kök sisteminlə çəkilən borunun arasında minimum bir qarış məsafə olmalıdır. Bu nə üçün lazımdır? Bu həm su sisteminin kök vasitəsilə daha yaxşı sorulmasını təmin edir, həm də ki, burada daha yaxın olanda istər istəməz daim orada nəmlik, sırıs yaradır və bu da xəstəlik və zərərvericilərin burada daha yaxşı aktiv inkişafını təmin edir. Bu, ən yanlış, ən səhv proseslərdən biridir. Ona görə də sistem kök sistemindən nisbətən uzaqda və nisbətən torpaqda hündürdə çəkilməlidir. Və bunu xüsusi olaraq qeyd eləmək istəyirəm ki, məsələ, diqqət eləsəz görərsiniz ki, müəyyən istixanalarda çəkilən boruların üzərində sadəcə olaraq damladıcı əvəzinə borulardan deşilmiş damlalar var. Bu, əslində, yanlış deməyək də, daha əvvəl istifadə olunan sistemdir. Amma bugün son texnologiya, son istifadə olunan sistemlərdə buraya tənzimləyici ağcıqlar, klapanlar qoyulur. Bu nə üçün lazımdır? Bu ona görə lazımdır ki, artıq biz burada suvarmanın miqdarını tənzimləyə bilirik. Həmin sistemləri sıxaraq, yaxud da açaraq suyun miqdarını artırıb azaltmaq iqtidarına malik ola bilirik. Beləliklə də bitkinin kök sistemini ona lazım olacaq qədər su vasitəsilə qidalandıra bilirik. Damlamanla suvarma sisteminin müsbət cəhətlərindən biri də ondan ibarətdir ki, sistemdə nəinki suvarma təhciz olunur, nəinki suvarma təmin olunur, eləcə də onunla bərabər bitkiyə lazım olan üzvü maddələrin, gübrələrin, dərmanların hər biri ümumi sistem vasitəsilə bitkilərə çatdırılır və bu, digər çiləmə və s. üsullardan üstün cəhətdir. Çünki artıq burada bitki tamamilə qidalana bilir. Bitki özünə lazım olanı tamamilə mənimsəyib ala bilir. Biz su mənbəyə kimi çaylar, kanallar, su ambarları, artizanlardan və s.lərdən istifadə edirik və burada ilk əvvəl gözlədiyimiz nə olmalıdır? Həmən suyun, istifadə etdiyimiz su mənbəyinin şəffaf, təmiz və duru olmasıdır. Çünki lillənmiş nisbətən sular bir müddət keçdikdən sonra damladıcıların funksiyasını pozub, istədiyimiz deməli, suvarma sistemini tənzimlənməmizdə bizə maneələr törədə bilir ki, burada artıq sistemin yenidən təmizlənməsi yaxud da artıq sistem çıxdaş olmuş olur, yenidən sistemin çəkilməsi, yaradılması lazım gəlir, ehtiyac bilinir ki, bu da təsərrüfatçı üçün əlavə lazım olmayan ikinci xərç deməkdir.
Suvarıcı boru kəmərləri örtülü yer səhdində və yer səhdinin 30-20 cm yuxarısında dirəklər vasitəsilə yerləşdirilə bilər. Suvarıcı boru cərgələri boyunca istiqamətlənilir. Bu boruların diametri 6-20 mm olur. Suvarıcı boruların uzunluğu 200 metrə qədər olur. Əlverişli uzunluq 40-50 metr hesab edilir. Suvarıcı boruların diametri və uzunluğu seçilərkən suyun damladıcılar arasında bərabər paylanması şərti nəzərə alınmalıdır. Çalışmaq lazımdır ki, bu borunun başlanğıcında damladıcıların su sərfi ilə sonundakı su sərfi arasındakı fərq 10%-dən çox olmasın. Gəlin bu şəkilə baxaq diqqətlə. Şəkildə gördüyümüz möhtəşəm bir kartof sahəsidir, açıq sahədir və damlacılarla suvarma sisteminin möhtəşəmliyini bu şəkildə daha bariz görə bilirik. Yəni, bu kimi sahələrdə daha çox digər suvarma sistemlərinin, sahənin bütün torpaqlarının nəmlənməsi, həmən sahədə deməli, hərəkətin, çalışmağın çətinləşdirməsinə gətirib çıxardır. Kin sahə bataqlıq yaranır, palçıqlar yaranır. Ancaq burada diqqət eləsək görərik ki, hər kolun özünün divi özünə lazım olacaq qədər nəmlənmiş durumdadır. Bu şəkil, bu sixem damcılarla suvarma sisteminin açıq və qapalı qruntlardan daha doğrusu da böyük qapalı qruntlar üçün nəzərdə tutulmuş bir sxemdir. Deməli, sxemdə gördüyümüz bu gördüyümüz su çənidir, su mənbəyidir ki, bayaq qeyd elədiyimiz kimi bu bir damlayıcılarla suvarma sistemi üçün çox mühüm bir bazadır və nasos. Nasosu qeyd eləmək istəyirəm ki, yoldaşlar, nasos əgər, məsələ, kiminsə həyətiyanı sahəsində özünə yetəcək kiçik miqyaslı, qapalı istixanası varsa da, nasosun vacifliyi bir o qədər də vacif deyil. Ümumi sistemi suyla təhcid edə bilər. Amma kin qaldı böyük miqyaslı istixanalara nasosun olması vacib şərtlərdən biridir. Və süzgəc. Süzgəcin rolunu az öncəki şəkilimizdə daha yaxşı izah etdik. Sərf ölçən nanometr ümumi suyun miqdarını tənzimləyib ölçməkdən ötəridir. Və gübrə qarışdıran bak. Burada biraz dayanmaq istəyirəm, çünki gübrə qarışdıran bak ümumi sistem üçün hər daimi aktiv fəaliyyətdə olmayan bir hissədir. Gübrə qarışdıran bak gördüyünüz kimi sistemlə bağlanıb açıla bilən hissəciklərlə bağlanmış vəziyyətdədir. Çünki biz bilirik ki, gübrəni və dərmanlanmanı bitkilərə hər daim vermirik. Müəyyən zaman aşımı ilə, müəyyən günlərlə veririk. Ona görə də gübrə qarışdıran sistemin ayrıca olması sistemdə vacibiyyət təşkil edir. Sonra rabitə xəttindən ibarətdir ümumi sistem və magistral ana boru dediyimiz, bax, bu sistemdən ibarətdir ki, bütün su həmən bu ana borunun üzərində qurulmuşdur. Və paylayıcı boru kəmərləri, damladıcılar, nəmliyin dəyişməsini müəyyən edən vericilər və idarə etmə pultundan ibarətdir. Nəmliyin dəyişməsini müəyyən edən vericilərin üzərində biraz durmaq istəyirəm. Bu ona görədir ki, bir istixanada nəmliyin dərəcəsini müəyyən edən qurucu və termometr mütləq olmalıdır. Biz buna görə bitkinin nə istədiyini, bitkinin o an hansı durumda olduğunu təyin edə bilərik. Ümumiyyətcə, bunun qeyd deyim ki, yaxşı agronom, yaxşı təsərrüfatçı ilk əvvəl çox yaxşı müşahidəçi olmalıdır. Onun çox iri və böyük, kəskin gözləri olmalıdır ki, ətrafda olan bütün prosesləri hər kəsə nisbətən daha fərqli müşahidə etməlidir. Necə ki, biz evdə övladlarımızın qapıdan içəri girəndə üzünün rəngindən nə istədiyini bilə biliriksə də, yaxşı agronom da bitkilərin xarici görünüşündən onun nəyə olan tələbatını asanlıqla ayırt etməyi bacarmalıdır.
Bu sistem xüsusilə ağaç və üzüm tinkləri üçün nəzərdə tutulan bir sistemdir ki, bu günləri Azərbaycanda, nəinki Azərbaycanda, eləcə də dünyada üzüm və ağaç tinkləri üçün sistem layihələndirilməsi daha geniş areal təşkil edir. Bunun üzərində bugün alimlər daha çox işləyib çalışırlar. Bundan başqa üzümlüklərin, meyvə bağların suvarılması bu məsafə tink və ağaçlar arasındakı məsafə ilə əlaqədardır. Ümumiyyətlə, damlacıların su sərfi 1,5-12 litr saat qədər ola bilər. Su sərfinin dəyişmə həddini nəzərə almaqla, yüngül mexaniki tərkibli torpaqlarda damcıların məsafəsi 0,2-1,3 metr, orta mexaniki tərkibli torpaqlarda 0,5-1,6 metr və ağır mexaniki torpaqlarda isə 0,9-2 metrə qədər qəbul etmək olar. Üzümlüklərin suvarılmasında hər tink üçün damladıcı, meyvə ağaçları üçün isə 2-4 və yaxud da daha artıq ola bilər. Bu, həmən bitkinin özünün yaşından, gövdəsinin böyüklüyünün ölçüsündən və s.dən asılı olaraq dəyişir. Damlalarla suvarma üsulu sistemində veriləcək normal su sərfi suvarılacaq sahədə və nizamlanmış hidromodul qrafikinin maksimum ordinatlardan asılı təyin edilməsini bu düsturdan hesablayacaq. Amma əvvəlcə sizə onu da qeyd etmək istəyirəm ki, ümumilikdə bütün suvarma sisteminin su sərfini mütləq müəyyən düsturlarla hesablamaq lazımdır. Mən düsturu sizə burada yazım. QS bərabərdir. Q vurulsun. Omega H bölünsün. Vuraq beta. Burada gördüyümüz kimi QS normal hesaplama sərfi, Q nizamlanmış hidromodul qrafikinin maksimal ordinantı, sistemin suvarılacaq sahəsinin Q, omega H-la işarə edirik. Nün sistemin faydalı iş əmsalı, ümumilikdə bunun standart qiyməti 0,96 qəbul edilmişdir. B, sutqa ərzində sistemin işləməsinin saatlarla nəzərə alınma əmsalıdır. Paylayıcı boru kəmərlərinin su sərfini isə QPB, QPB bərabərdir. Etdə QSB bölünsün, NUSB düsturu ilə hesablayırıq. Suvarıcı borunun sərfini isə QSB bərabərdir. Q vuraq da SB düsturu ilə hesablayırıq. Burada QPB, QSB müvafiq olaraq paylayıcı və suvarıcı boruların su sərfləridir. Suvarıcı borunun xidmət etdiyi sahə və s. Məlum deməli, su sərflərinə görə sistemdəki müvafiq boruların kəmərləri, hidravlik hesablamaları aparmaq, onların diametrlərini təyin etmək üçündür. Biz ümumilikdə dedik ki, dünyada sisteminin tətbiqi geniş yer tutur və bunun içərisində də eləcə Azərbaycanda suvarma sisteminin tətbiqindən danışa bilərik. Azərbaycanda suvarma sisteminin tətbiqi yeni müasir növlər yayılma üsuluna malikdir. Damcılarla suvarma sistemi Respublikamızda son vaxtı daha geniş tətbiq olunur, daha çox üzərində durulur. Demək olar ki, bütün ərazilərdə, bütün sahələrdə, nəinki bugünləri qapalı qurutlarda, hətta açıq sahələrdə, meyvə bağlarında, tərəvə sahələrində daha geniş damlalarla suvarma sistemi tətbiq edilmişdir. İlk dəfə 1975-ci ildə Azərbaycan Elmi Tədqiqat, Hidrotexnika və Melorasiya İnstitutunda, Azərbaycan Dövlət Su Təsərrüfatı Obyektlərinin Layihələndirilməsinin İnstitutunda, Azərbaycan Baş Melorasiya Tikinti İdarə Etmə tərəfindən Şəki Kalxozlar Arası Baxçılar Birliyinin ərazisində 1 hektar sahədə palmit alma bağlarında damlalarla suvarma üsulunu praktiki cəhətdən
burada tətbiq edilmişdi bu sistem və yüksək nəticə əldə edilməliyi üçün arealı genişləndirilmişdir. Bu şəkil soğan sahəsidir, açıq sahə. Bunun üzərində biraz dayanmaq istəyirəm. Niyə? Çünki əyni təcrübəsi olan agronomlar və təsərrüfatçılar bilir ki, soğan, sarımsaq və s. kimi tərəvəz bitkiləri alaqları o qədər çox sevirlər ki, onların alaqlarla mübarizəsi biraz qaliz məsələdir. Çünki, məsələn, soğan sahəsində ləkin başından alanı vurub ayağına çıxırsan, başını qaldıranda bir də görsən, ləkin başı yenə də alayla zəngindir. Ona görə də daim burada lazım olan bir işçi qüvvəsi var ki, həmən sahənin içərisində istədiyi məhsulu əldə etmək üçün daim orada çalışmalıdır. Bu nə deməkdir? Məsələn, ortalama götürsək ki, bugünləri Azərbaycanda o kimi işlərdə işləyən işçilərin gündəlik əmək haqqı 12-15 manat arası dəyişir. Bir böyük sahədə bir neçə işçi işləyir. Bu yenə də təsərrüfatçının xərclərinin artması deməkdir. Ancaq biz nə dedik? Dedik ki, minimuma salmaqdır məqsədimiz. Buna görə də, məsələn, damlalarla suvarma sisteminin özəlliyi də bundan ibarətdir ki, bir özəlliyi də sahənin digər yerləri ıslanmadığına görə alaqların inkişafı üçün şərait yaradılmır. Uşaqlar, mən həmişə alaqlarla mədəni bitkilər arasındakı fərqi bu cürə izah edirəm. Mədəni bitkilər bizim hər birimizin evdə əzizləyib saxladığımız övladlardır. Amma alaq bitkiləri tamamilə onun əksinə olan bir varlıqdır. Ona görə də məsələ diqqət eləsək görərik ki, alaq bitkilərin həyata tutunuşu, yaşamaq uğrunda verdikləri mübarizə mədəni bitkilərə nisbətən tamamilə fərqlidir. Yəni, məsələ, deyək ki, hər hansı bir xiyar pomidor sahəsində onun kökünü torpaqdan ayırmaq üçün buna görə bizə xüsusi bir qüvvətə, gücə ehtiyac yoxdur. Yüngül təkan verildikdə avtomatik özləri çıxırlar. Amma gəlin baxaq, alaq bitkisi belədirmi? Xeyr, deyil. Ona görə də sahənin alaqlarla zəngin olması bir təsərrüfatçıya ən son lazım olan bir məsələdir ki, bu prosesi də damlalarla suvarma sistemində aradan qaldırılmasını təmin etmək mümkündür. Azərbaycanda Dövlət Su Təsərrüfatı Obyektlərinin Layihələndirilmə İnstitutu Şəkir rayonunda 630 hektara yaxın sahənin meyvə və üzüm bağları üzərində layihələr tərtib olunmuşdur və bu layihələrə baxılır. Bunun üzərində hal-hazırda müzakirələr gedir və mən damlalarla suvarmada bir şeyi də mütləq qeyd edib demək istəyirəm ki, məsələ diqqət yetirsəz görərsiniz ki, böyük meyvə bağlarında çəkilən bütün sistem, damlalarla suvarma sistemi hər ağac kolunun, kökünün dibindən bir sistem gedir, orada müəyyən damladıcılar açılıbdır və suvarma sistemi bu şəkildə tətbiq olunur. Mənə görə bu çox yanlış bir sistemdir ki, bu dairəvi şəkildə ağacın bütün ətrafını, gövdəsini əhatə edə biləcək ağacın özünün diametrindən asılı olan sistemlər qurulsa ki, var bu sistemlərdə artıq tətbiq olunubdur və nəticələri də, yüksək nəticələri də əldə olunubdur. Yoldaşlar, liman suvarması və tullantı çirkab suvarmalara keçək. Liman suvarması nədir? Liman sözü hər halda hər birinizə tanışdır və ona görə də liman suvarması yerli axın suvarmanın bir növüdür. Liman suvarmasının üstün cəhətlərindən biri odur ki, liman suvarması üçün heç bir maliyyə ehtiyac yoxdur. Ən ucuz və keyfiyyətli suvarmalardan biri liman suvarmasıdır. Liman suvarmasında əsas şərtlərdən biri qar və buz ərintilərinin torpağı hoparaq onu bir dəfə nəmləndirməkdən ibarətdir və bunun üçün də əvvəlcə suvarılma aparılan sahələrdə ləklərin və dambaların çəkilməsi vacib şərtlərdən biridir. Sonra ərinti sularından əmələ gələn yerüstü axınlar həmin sahələrdə yönəldilir və torpağı hoparaq nəmlik suvarmasını yaradır. Suvarma zamanı istifadə edilən artıq sular isə sahədən kənar edilir. Müvafiq şərtlərdə limanlarla su anbarlarından, çaylardan və suvarma kanallarından vermək olar. Liman suvarmasının yeri nisbətən mailli olmalıdır. Onun maillik ölçüsü 0-10, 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 0-
düzən relifli sahələrdə tətbiq edilməsi daha əlverişli hesab edilir. Bu suvarmanı tətbiq etmək üçün seçilən yerlər ən çox çay subasarları, çay vadiləri və qapalı dərələrə təsadüf edilir. Liman suvarmasının da digər suvarmalarda olduğu kimi özünə məxsus yüksək və çatışmayan cəhətləri vardır. Lakin üstün cəhətləri aşağıdakılardan ibarətdir. Liman suvarması ucuz başa gələn suvarmadır. Bunun üçün xüsusi mexaniki cihaz təchizatlara ehtiyac yoxdur. Liman suvarması ən hündür geodezik yerlərdə də tətbiq edilə bilər və daha yaz daşqınlarının tənzimləməsində liman suvarmasının çox mühüm rolu vardır. Limanlar və onlara xas olan bir sıra xüsusiyyətləri nəzərə almaqla müəyyən növə ayrılır. Yerləşmə növlərinə görə limanlar maili yamaçlarda, qapalı çökəkliklərdə, yəni dərələrdə və çay subasarlarında yerləşə bilər. Qapalı çökəkliklərdə limanların yerləşməsi bu sxemdə daha aydın görə bilirik. Qapalı çökəkdə limanın yerləşmə sxemidir gördüyünüz sxem. Bu sxemdə deməli yerli axının istiqaməti göstərilir, limanın tirələrindən istiqaməti göstərilir, su buraxan qurğular, liman tirələrinin uç hissəsindən suyun aşağı axıdılması göstərilmişdir. Planda yerləşmə vəziyyətinə görə limanların bir yaruslu, yəni sadə və çox yaruslu, yəni mürəkkəb çox hissələri ayırt edilə bilər. Çox yaruslu limanlar